Salam aleykum və rahmetullahi və bərəkatuhu Azərbaycan xalqına və Azərbaycan millətinə. Mən öz dövlətim üçün çəkirəm bu videonu. Çünki mən 2021-ci ildən indi də 20 noyabr 2025-ci ildir. Qeyri-qanunsuz buranın Daxili İşlər Naziri Arsen Avakovun sifarişi ilə həbs olunmuşam Qarabağda döyüşdüyümə görə. İndiki bu dəqiqə ayın tarixi 20 noyabr 2025-ci il. Özüm Jitomirdə 4 nömrəli cəzaevin türmədə yerləşirəm. Bu günlərim tezdən bizim milləti qarşı söyüş söyülüb, buranın administrasiya tərəfindən, buranın işçilər tərəfindən bütün millətimizə qarşı təhqir olunub və neçə dəfələrlə olub ki, buradakı millətimizi incidib, qeyri-qanunsuz döyüblər, əziyyət veriblər və mən buna göz bağlamayıb, bu günlərim səhər tezdən gedib həmən insanları, həmən türmənin işçilərinə cavablarını vermişəm. Ağır cavablarını vermişəm. Həm sözlə, həm əməllərimdən göstərmişəm ki, heç bir Azərbaycan xalqı, heç bir Azərbaycan milləti heç kəsin qabanı başına əyəsi deyil. Mən razıyam ömrü həbsə, razıyam ölümə də, öz millətimə görəndə, öz dövlətimə görəndə, öz xalqıma görəndə. Bütün türmədə Lukyanovkada, Kiyevin sentralı Lukyanovka, Jitomir 4 nömrəli həbs türmədən məlumat bütün Azərbaycanlılardan öyrənə bilərsiniz, maraqlana bilərsiniz. Hər kəs bu barədə xəbəri var. Xmelnitski rayonunda Ramin var, dedi o. Ondan da bu məlumatı öyrənə bilərsiniz. Nağıqda insan var, qardaşımız, ondan məlumat öyrənə bilərsiniz. Hər kəsin bir xəbəri var ki, burada Azərbaycanlıları incidiblər, haqsız yerə döyüblər və haqsız yerə təhqir ediblər bütün milləti. Mən də buna göz yummayaraq bunların cavablarını vermişəm. Birdən mənimlə nəsə olsa, məni harasa başqa bir türməyə göndərsələr və yaxud məni podvalda bağlasalar və yaxud mən ölüb eləsəm, hər kəsin xəbəri olsun ki, bu birbaşa Daxili İşlər Naziri Arsen Avakov buranın 4 nömrəli türmənin, Jitomir rayonunun 4 nömrəli türmənin türmə rəisi və zamından irəli gəlir. Çünki mən bunların bu günləri hər birinin cavabını verdim və qoymadım ki, bizim Azərbaycan millət burada olan tutaqlar, Azərbaycan vətəndaşı olan tutaqlarımızı incitsinlər və onları təhqir eləsinlər. Və artıq dərəcədə hamıdan xahiş edirəm. Mənə nəsə olsa bu video hər yerə yayılsın və hər kəs bunu bilsin ki, heç bir Azərbaycan vətəndaşı heç kəsin qabağında başı aşağı deyil və bəlkə həmişə başımız ucadır. Biz qanımızla Qarabağ torpaqlarını almışıq, qanımızla da onu müdafiə edirik və heç bir kəsə icazə vermərik ki, bizim namusumuzu, qeyrətimizi kimsə təhqir eləsin. Mən bunu eləməyim səbəbi millətimi sevməyimlə irəli gəlir. Mənim millətimi təhqir eləyiblər və mənim millətimin olan vətəndaşlarını burada haqsız yerə döyüb əziyyət veriblər. Ona görə də mən çönüb bunların cavablarını vermişəm. Sizdən hər kəsdən xahiş edirəm. Məndən nəsə olsa, mən haqqımı hər kəsə halal edirəm, amma bir şərtlə ki, bu video hər yerə yayılsın və hər kəs bilsin ki, mən Qasımlı Misir Elmanoğlu 20 noyabr 2025-ci ildə 4 nömrəli türmədə Jitomir rayonu, Jitomirdə türmənin rəisi və türmənin olan işçilərin hamısının cavabını vermişəm və millətimin, xalqımın qeyrətini, namusunu qorumuşam və millətimin olan tutaqlarının da haqqını qoruyub bunların cavablarını vermişəm. Oldu, hər kəsə Allah köməyində olsun, yar yardımcısı olsun, Allah bütün dualarınızı qəbul etsin, məni burada qoruyan sizin dualarınızdır. Öpürəm sizin hər birinizi, Azərbaycan xalqımı, dövlətimi sevirəm və hər zaman prezidentimizin, xalqımızın, millətimizin siyasidir, həm daxili, həm xarici siyasətinin yanındayam və arxasıca gedəcəm. Ölüm də olsa geriyə dönəsi deyiləm. Allah bizə bu yolda şəhidlik nəsib eləsin. Salam aleykum və bərəkatuhu.